Deyirik. Yaşat Fondunun təşəbbüsü ilə ölkəmizə gələn İsrailli həkimlər tərəfindən qazilərimizin müayinə və müalicəsi davam edir. 5 gün ərzində İsrailli həkimlər 132 qazimizi müayinə ediblər. Onlardan 22-si əməliyyat edilib, 28-inə protez göz taxılıb. Digərlərinin əməliyyatı isə növbəti günlərdə baş tutacaq. Vətən müharibəsi zamanı bir gözündən ağır yaralanmış Qazi Arif Hacıyevə göz bəbəyi köçürülüb. Uğurlu əməliyyat qazilərimizin müalicəsi məqsədi ilə ölkəmizə gələn 8 nəfərdən ibarət həkim heyəti tərəfindən edilib. Qazimizin görmə qabiliyyəti tamamilə itmiş gözü indi 20% görür. Gözümə donor köçürülüb və İsrailli həkimlərin təşəbbüsü sayəsində inşallah görməm yavaş-yavaş müəyyən qədər bərpa olacaq inşallah. Əməliyyatım uğurlu keçdi, hər bir şeydən razıyam. İnşallah hal-hazırda görmə faizim 20%-dir. Amma zamanın daha da inşallah yaxşılaşacaq. Əməliyyata həkim Yişay Falik başçılıq edib. Biz bura işini ən yüksək səviyyədə bacaran bir heyətlə gəlmişik. Bu heyət ümumilikdə 500-ə yaxın əməliyyat həyata keçirmək potensialındadır. Bir gözünün görmə qabiliyyəti tamamilə itmiş Arif Hacıyevə 3 qat prosedur əməliyyatı keçirdik. Onun gözünün içərisinə okulyar bir linza yerləşdirib, İsrailli donordan təzə bir korneya, yəni göz bəbəyi köçürdük. Arif artıq görür. 5 gün ərzində İsrailli həkimlər tərəfindən 134 qazimizin müayinəsi aparılıb, 22 nəfər əməliyyat olunub, 28-nə isə protez göz taxılıb. Sol gözümə protez gözü yerləşdirəcəklər, İsrailənlərə əməliyyat olmuşam. Bu günləri sarğımı dəyişib, qərar verəcəklərdən neçə gündən sonra protez göz qoyulacaq. Qoşan minada sol ayağımın 2-də 1 hissəsi amputasiya olunub, sağ ayağım qırıntılar və baş barmağı və yanındakı barmağı amputasiya olmuşdu. İki gözümdə də yanma olmuşdu və qəlb olmuşdu. Yaşat Fondunun rəhbəri Elvin Hüseynov hazırda Türkiyədə müalicə alan qazilərimizdən də danışıb. Bildirib ki, müalicəyə ehtiyacı olanların da Türkiyəyə göndərilməsi planlaşdırılır. Türkiyə Respublikasında onların əməliyyatları uğurla keçir. Rehabilitasiyası başlayanlar var. Artıq müalicəsinin yekun mərhələsində olan qazilərimiz var ki, qarşıdakı günlərdə artıq onlar vətənimizə geri dönəcəklər. Ən ədalətli və ən doğru qərarlar qəbul olunacaq və növbəti qazilərimizdən Türkiyə Respublikasına yola salanlar nəzərdə tutulub. Xatırladaq ki, İsrailli oftalmoloqlardan ibarət nümayəndə heyəti, Yaşat Fondunun təşəbbüsü, bu ölkənin Azərbaycandakı səfirliyi və akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin təşkilati dəstəyi ilə gəlib. İslam Əşrəfov, Azər Teymurlu, Anar Əlizadə, Xəzər Xəbər.